Salam əsker. Sən qoy bu öpüm torpağım ondan. Canım torpağım, canım torpağım, canım torpağım. Hamınızı hoş gördük. Hamınıza salam olsun. Canım əskərlərim mənim, mənim balalarım. Canım, sizə nənə qurban, hamınızın boynunuza nənə qurban. Allahın zamının dolu mənim balalarım, mənim gözəl oğlanlarım. Canım sizə qurban olsun. Salam olsun sənə mənim əskərim. Ağdamalının günü bir bayatı oxumuşam, onu deyəcəm. Ay doğsun, aydın olsun. Doğduqca aydın olsun. Ağdam, gözlərin aydın olsun. Gəlmişəm Ağdama. Şükür mənim prezidentimə. Mənə bu günü bəxş elədiyin üçün sənə çox təşəkkür edirəm, cənab prezident. Gör meçidi nə günə qoyublar, nə hala salıbdılar. Cənab prezident söz verdi ki, İnşallah, inşallah bu meçidi elə dirçəldəcəyik hər bir yeri. Hər bir yeri abadlaşdırıb, gözəlləşdirib millətimizə xidmət eləyəcəyik. İnşallah, inşallah. Allah Məhəmməd ya Əli, ya Allahın evi. Şükür sənə mənim meçidim, şükür sənə mənim gözəl meçidim. Gəldim sənin səcdə əyləyək başına. Gəldim sənin yanında, bax, bura səcdiyə əyilməyəm. Allahu Ekber, Allahu Ekber. Əşhədu ən la